Bilirdiniz mi? Dəniz səmaya çox vurulub, səmada özlüyündə dənizə aşiq olub. Amma iki aşiqlər qovuşa bilməyirlər. Heç bir zaman birlikdə sevinib gülməyirlər. Sevincləri də olur, kədərləri də olur. Amma uzaqdan baxıb hicranın səbəbindən vüsala çatmayaraq sevinirlər, gülürlər, ağlayırlar, dinirlər. Bir sirri açıqlayım. Siz dəhşətə gələrsiniz. Yazdığım kəlmələrlə səbəbini bilərsiniz. Nəyi? İndi deyirəm. Məhəbbətin gücündən bir gün səma ağladı. Onun ahu naləsi dənizin ürəyini alov kimi dağladı. Çırpındı, çox çağladı. Amma səmaya heç cür qovuşa bilmədi. Dalğaları oradakı qayaları, daşları parçaladı, doğradı. O gündən bu günədək səma ağlayan zaman dəniz təlatüm edir. Qayalara çırpınır, var gücü ilə hayqırır. Bununla sevgisini səmaya bəyan edir.